Azərbaycan I Dünya Müharibəsi illərində İlk təcavüzkar hərbi siyasi bloka daxil olan dövlətlərin sürətlə silahlanmaları dünyanın sarsılan dəhşətli müharibəyə gətirib çıxartdı. I Dünya Müharibəsi adlanan bu müharibə 1914-1918-ci illəri əhatə edir. Dövlətlərdən hər birinin xüsusi işğalçılıq planlarında Azərbaycan və onun nefti mühüm yer tuturdu. Azərbaycanda neft sənayesində hakim mövqe tutmaq uğrunda mübarizədə Alman və İngiliz insanları xüsusilə fərqlənirdilər. Bakı neftinə nail olmaq üçün Almanlar yaxın müttəfiqi Osmanlı dövlətindən istifadə etmək istəyirdi. Almanya Osmanlı dövlətinin iştirakı ilə Qafqazı və Mərkəzi Asiyanın nüfuz dairəsini almaq niyyətində idi. Osmanlı ordusunun köməkliyi ilə Hindistana və Əfqanistana yol açmaqla öz düşmənləri Rusiyanın və İngiltərənin mövqelərinə zərbə vurmaq istəyirdi. Almanya Osmanlı sultanına yalan vəd edərək bildirirdi ki, Osmanlılar Almanyanın köməkliyi ilə Qafqaza sahib olacaqlar. Türk dünyasına düşmən olan Rusiyanın bu regionda məqsədi boğazlara sahib olmaq və Osmanlı imperiyasını bölüşdürmək idi. Bu səbəbdən Osmanlı dövləti Almanya ilə yaxınlaşırdı. Müharibə dövründə Avropadakı qərb və cənub-qərb cəbhələri ilə yanaşı Qafqaz cəbhəsi də vardı. Qafqaz cəbhəsində quruda və dənizdə hərbi əməliyyatlar Rus və Osmanlı qoşunları arasında gedirdi. Qafqaz cəbhəsində hərbi əməliyyatlar 1914-cü il oktyabrın 20-sində Rusiyanın Osmanlı dövlətinə müharibə elan etməsi ilə başladı. Osmanlı qoşunları Qars-Batum istiqamətində Cənubi Qafqaza hücumla eyni vaxtda Cənubi Azərbaycan ərazisinə də daxil oldular. Ənvər Paşanın və qərargahının hazırladığı hərbi plana görə Qafqaz cəbhəsində Rus qoşunlarına əsas zərbə Sarıqamış əməliyyatında endirilməli idi. Bu planda ciddi qüsurlar vardı. Əməliyyat 1914-cü il dekabrın 4-də başlandı və 1915-ci il yanvarın 18-nə kimi davam etdi. Güclü şaxta şəraitinə gedən döyüşlərdə Osmanlı ordusu ağır itki verdi və məğlub oldu. Canlı qüvvəsi və hərbi texnikasının çoxluğu ruslara qələbə qazandırdı. Bu qələbədən sonra Təbrizi tutan Rus ordusu Osmanlı qüvvələrini Cənubi Azərbaycandan sıxışdırıb çıxartdı. Rusiya imperiyasında yaşayan müsəlmanlar orduya çağırılmırdılar. Rusiyada yaşayan türklər qəsdən silah işlətməkdən və döyüş yaddaşından məhrum edilirdi. Hökumət çar ordusunda xidmət edən türklərinin cəbhələrdə Osmanlı ordusuna qarşı vuruşmayacağından ehtiyat edirdi. Azərbaycanda Rus ordusuna xidmətə yalnız ali müsəlman sirkindən mənsub olanlar qəbul edilirdi. Müharibədə Rus ordusu sıralarında 200 nəfərdən çox azərbaycanlı zabit qulluq edirdi. İgidliyinə görə Teymur Novruzov və Tərlan Əliyarbəyov Müqəddəs Georgi ordeninin 4 dərəcəsi ilə təltif edilmişdi. Müqəddəs Georgi ordeni ilə təltif olunanlardan biri də ilk azərbaycanlı təyyarəçi Fərrux Ağa Qayıbov idi. O, 1916-cı il sentyabrında Vilnius səmasında düşmən təyyarəsini məhv etdi, lakin döyüşdə özü də qəhrəmanlıqla həlak oldu. I Dünya Müharibəsində Rus ordusunun məşhur sərkərdələri səviyyəsinə yüksəlmiş generallar Mehmandarov, Şıxlinski, Naxçıvanski, Vəkilov və başqalarının hərbi xadim kimi istedadı daha da parladı. Adları çəkilən generallar hələ Rus-Yapon müharibəsi dövründə ölkədə məşhurlaşmışdı. Səməd bəy Mehmandarov, Qərb cəbhəsində 21-ci piyada diviziyasının komandanı idi. Lod əməliyyatı zamanı Alman generalı Mackenzie-nin zərbə qüvvəsini darmadağın etməklə Rus ordusunu mühasirədən çıxara bilmişdi. Bu tarixi qələbədən sonra o, 2-ci Qafqaz ordusuna korpus komandanı təyin edildi. Müharibənin sonlarına yaxın korpuslar qrupuna komandanlıq edirdi. Bu, əslində, ordu komandanı demək idi. Əli Ağa Şıxlinski topçuluğun müxtəlif sahələrinə aid yazdığı əsərlərdən topçu zabiti hazırlayan məktəblərdə dəstli kimi istifadə olunurdu. Müharibə başlayan kimi Ali Baş Komandanın əmri ilə Sankt-Peterburqun toplarla müdafiəsi ona tapşırıldı. Müharibənin gedişində Qərb cəbhəsi artilleriya qoşunlarının rəisi 1917-ci ilin sentyabrında isə 10-cu ordunun komandanı təyin edildi. General-leytinant Hüseynxan Naxçıvanski Rus-Yapon müharibəsində 2-ci Dağıstan, sonra isə 44-cü Nijni Novqorod süvari alayına komandanlıq etmişdi. Müharibə ərəfəsində 1-ci Əlahiddə süvari briqadasının komandiri idi. Müharibə başlayandan sonra Cənub-Qərb cəbhəsində 2-ci süvari diviziyanın komandanı olmuşdu. General İbrahim Ağa Vəkilov ordu qərargahında qurulub edirdi. Onun oğlu Polkovnik Qalib Vəkilov isə Qərb cəbhəsində mühəndis alayında vuruşurdu. Döyüşdə göstərdiyi igidliyə görə Müqəddəs Georgi ordeni ilə təltif olunmuşdu. I Dünya Müharibəsi illərində Azərbaycanın cəsur gənclərindən ibarət əlahiddə Tatar süvari alayı təşkil edilmişdi. O dövrdə Rusiyada azərbaycanlıları Tatar adlandırdığından bu alaya belə ad verilmişdir.
Döyüşlərdə düşmənə qənim kəsilmiş, qorxu bilməz bu hərbi hissənin şovinist çar generalları həqarətlə vəhşi diviziyalandırırdılar. Sonralar bu alayın əskər və zabitləri Azərbaycanda milli ordunun təşkilində mühüm rol oynamışdır. Müharibənin iqtisadiyyata və əhalinin güzaranına təsiri. Rus-Yapon müharibəsinin bir ilinə sərf edilmiş vəsait bu müharibənin bir ayına xərclənirdi. İqtisadiyyatı hərbi reys üzərinə keçirmək məqsədi ilə hərbi sənaye komitələri təşkil edilmişdi. Cənubi Qafqazda müəssisələrin hərbiləşdirilməsi ilin insarlarla dövlət aparatının qarışıb qovuşmasına gətirib çıxarmışdı. Müharibə Azərbaycan iqtisadiyyatının əsasını təşkil edən neft sənayesindəki böhranı daha da dərinləşdirdi. Tələbat ilə əlaqədar olaraq, duru yanacağı olan ehtiyac çox yüksək idi. Neft hasilatı nə sənayenin, nə də hərbi idarələrin tələbatını ödəyə bilmirdi. Rusiyada hasil edilən neftin 80%-dən çoxu Azərbaycanın payına düşürdü. Dəmir yolu müdafiə nazirliyinin xidmətinə verildiyindən mülki yüklərin daşınması çətinləşmişdi. Dəniz gəmiçiliyi daşınmanın öhdəsindən gələ bilmirdi. Müharibə ilə əlaqədar bütün məhsulların qiyməti gündən günə artmaqdaydı. Müharibə başlanan zaman Gədəbəydəki Misərdən zavod hərbi sifarişləri yerinə yetirməyə cəlb olundu. Zavodun əhəmiyyəti nəzərə alınaraq, müharibə dövründə orada çalışan qeyri-müsəlman fəhlələrə möhlət verilir, onlar orduya çağırılmırdı. İstehsal olunan strateji məhsullardan biri pambıq idi. 1916-cı ildən Azərbaycanın tütün emalı fabrikləri cəbhə üçün işləyən strateji məhsulları sırasına daxil edildi. Cənubi Qafqazda istehsal olunan mahlıcın 72% Azərbaycanın payına düşürdü. Müharibə dövründə ipək emalı, tütün istehsalı sahəsində gerilənmə baş vermiş, əkin sahələri ixtisar edilmiş və malqaların sayı azalmışdı. 1915-ci il iyun tarixli fərmanı əsasən, Azərbaycandan 50 mindən artıq gəncin səfərbərliyə alınaraq arxa cəbhədə işlədilməsi, kəndlərdə işçi qüvvəsinin sayının xeyli azalmasına səbəb olmuşdu. Atlar, öküzlər və arabalar da hərbi ehtiyac üçün müsadirə edilmişdi. Şimali Qafqazdan Azərbaycanın taxıl və un gətirilməsi məhdudlaşdırıldığından qıtlıq və aclıq başlamışdı. Cənub bölgələrindən hər gün Bakıya və qəzalara yüzlərlə yaralının gətirilməsi, Bakıda iri qoşun hissələrinin yerləşdirilməsi, qaçqınların və əsgərlərin hesabına Bakıda əhalinin sayı 70 min nəfərə artmış və əhalinin vəziyyəti daha da ağırlaşmışdı. Cənubi Azərbaycan müharibə dövründə Kənd əhalisi torpaqsız yardar, kəndlərdə və asayi torpaq sahiblərindən xırda maliklərdən ibarət idi. Torpaq üzərində xüsusi mülkiyyət başlıca mülkiyyət formasına çevrilmişdi. Birinci Dünya Müharibəsi zamanı əhalinin vəziyyəti xüsusilə pisləşmişdi. 1912-ci ildə Alman kapitalistləri Təbrizdə kapitalı 3 milyon marka olan və sonra 10 milyon markaya çatdırılan İran xalça şirkətini təsis etdilər. Şirkət Təbrizdə yun əyirmək və rəngləmək üçün yaxşı təchiz edilmiş bir fabrik tikdirmişdi. Şirkət istehsal olunmuş xalçaları ABŞ və digər ölkələrdə satırdı. Müharibə ölkədəki ziddiyyətləri daha da kəskinləşdirdi. Birinci Dünya Müharibəsinin əvvəlində İran özünü birtərəf elan etməsinə baxmayaraq, onun ərazisi, xüsusən Cənubi Azərbaycan, hərbi əməliyyat meydanına çevrilmişdi. 1914-cü ilin axırında Osmanlı qoşunları Cənubi Azərbaycanın çox hissəsini tutmuşdu. Rus ordusu üzərinə üstünlüyü ələ alan Osmanlı ordusu dekabrın 25-də Təbrizə daxil oldu. Bununla da İranın şimal-qərb bölgələri müharibənin Qafqaz cəbhəsinə daxil edilmiş oldu. Sarqamış əməliyyatında məğlub olan Osmanlı qoşunları yanvarın 15-də Cənubi Azərbaycanı tərk etdi. Rus qoşunları Təbrizi tutduqdan sonra bütün Cənubi Azərbaycanı işğal etdilər. Rus ordusu Cənubi Azərbaycanı tərk etdikdən sonra 1918-ci ilin baharına dək ingilislər Zəncan, Miyana, Xoy və Urmiyanı işğal etdilər. 1918-ci ildə Cənubi Azərbaycanın şimal qərbində İngiltərənin təhriki ilə Aysorlar, Kürdlər və Ermənilər Azərbaycanlara qarşı əsl mənada soyqırım törətdilər. Azərbaycan Demokrat Partiyası Şeyx Məhəmməd Xiyabaninin başçılığı ilə həmin qırğınlara qarşı mübarizə aparırdı. 1918-ci ildə Osmanlı qoşunlarının yenidən Azərbaycana daxil olması növbəti soyqırımının qarşısını aldı. Müharibə Cənubi Azərbaycana böyük dağıntılar, qırğınlar, bahalıq, aclıq, müxtəlif xəstəliklər gətirdi. Təsərrüfat tənəzzül etdi.